Hər bir xalqın dünya mədəniyyəti xəzinəsinə verdiyi özünə məxsus töhfələr vardır ki, bunlar həmin xalqın milli sərvəti sayılır. Milliliyin təsdiqi olmaqla bərabər, dünyəviləşən belə dəyərlərimizdən biri də qədim çalğı alətimiz balabandır. İnsanın daxili aləmini, onun həzin duyğularını, sevgisini, həsrətini, könül fəryadını balaban qədər məhrəm və mənalı ifadə edən musiqi aləti tapmaq çətindir. Qərb musiqi şünasları balaban səsi insan səsinə çox yaxın yeganə musiqi alətidir deyiblər. Musiqili dünyamızı bəziyən çalğı alətlərimizdən biri də balabandır. Balaban aləti bütün parametrlərlə Azərbaycan xalqına məxsusdur. Yəni, alətin yaranma tarixinə aid arxeoloji faktlar var, miniatür rəsimlər var, ədəbi mənbələr, lingvistik mənbələr və s. bu kimi mənbələr sübut edir ki, balaban alətinin vətəni Azərbaycandır. Balaban, yəni Azərbaycan musiqi alətidir. Bala kiçik deməkdir, elə sözlər məlumdir. Ban səs, yəni kiçik səs, həzin səs. Və mən bir şey dedim, vurğulayım ki, balabanın səsi insan səsinə çox yaxın bir səsdir. Üzeyir bəy balaban üçün bir çox əsərlərdə istifadə olunan qara zurna eyni ilə, yəni qara zurna, balaban bu alətlərdən istifadə olunur. Bu gün də istifadə olunmaqdadır və bir çox mənbələr var ki, bu öz təsdiqini tapır ki, balaban Azərbaycan xalqına, Azərbaycan millətinə məxsusdur. Məhz balaban sözün özündən də görünür ki, bu Azərbaycan sözü. Bu balaban, bu zurna, yəni bu düzəltməyi 35 yaşdan sonra başladım mən də bu həvəs oyanmaya. Özüm üçün yəni alətlər hazırladım, dəzgahlar aldım, yavaş-yavaş başladım bunları düzəltməyə. Sənətşünaslıq elmləri doktoru professor Rafiq İmranın yazdığına görə
Balaban ən azı 4-5 min il bundan əvvəl Azərbaycan ərazisində istifadə edilmişdi. Ucar şəhəri yaxınlığında arxeoloji bir tapıntı var. Gümüş üzüydü və gümüş üzüyün üzərində göy rəngli qaş var və qaşın üzərində balabançı təsvir olunub. Bu tapıntı da eramızdan əvvəlki dövrlər, yəni ən azı 2000-2500 illik yaşı var bunun. Bu da sübut edir ki, yəni Azərbaycan ərazisində ən qədim dövrlərindən balaban alətindən istifadə etmişlər. Balaban həzin səsli oxuyan alətdir və bu alət təkcə instrumental musiqidə deyil, həm də vokal musiqidə öz yerini tapmışdır. Balabanın qədim dövrdən ənənəvi tətbiqi sahələri var ki, məsələn, milli musiqi ifaçılığında, rəqslərin müşayiətində əsasən istifadə olunur. Muğam ansambllərinə balaban daxil edirlər və bu da çox gözəl bir tembr boyaları əmələ gətirir və balabanda həmçinin muğam parçaları çox həzin, duyğusal səslənir. Hərdən məndən tez-tez soruşurlar ki, bu balabana səndə tanışdıq necə yarandı? Bu aləti nə düşünüb, nə fikirləşib, hansı hisslərə qapanıb bu alətə yanaşdım. Mən ailəmdə atam ki, nağara ifaçısı olub və bir çox bizim evdə alətlər səslənib, qarmonda olub, klarnet olub. Ancaq mən həmişə bizim efir kanallarına baxanda uşaqlıqda həmişə bu aləti bilmirəm, nədənsə belə çox mənə isti gəlirdi. Və ağlım kətcizdə yaşa dolduza, müəyyən bir yaşa çatanda atama dedim ki, mən televizorda göstərməyəm, mən bu aləti istəyirəm. Balaban haqqında danışdığım müəyyən faktları etnoorqanologiya adlı dərslikdə məlumat vermişik. Baxın, bayaq mən Əbdülqadir Marağalının Fəfaid Əşara risaləsindən söhbət açdım. Bu gördüyünüz Əbdülqadir Marağalının öz yazısıdır və burada bir neçə çalğı alətlərinin özü rəsmini də çəkib, eyni zamanda yuxarıda biz balaban alətini, daha doğrusu neçə balaban alətini görürük. Deməli, Mahmud ağa Şirvanda məşhur mesanat olub, öz malikanəsində tez-tez tədbirlər keçirirdi, musiqi məclisləri keçirirdi. Belə məclislərin birində də 1840-1850-ci illərdə Qafqazda hərbi xidmətdə olan Rus rəssamı Grigori Gagarin iştirak etmiş və orada bir sıra tablolar işləmişdir. Bax, bu gördüyünüz rəsimdə də Mahmud ağanın məclisindədir. Musiqiçilər var, burada rəqqasə var. Eyni zamanda balaban ifaçısı da verilib. Və həmin balaban ifaçısına Murad Mirzalı oğlu. Yəni, bu Murad dövrünün ən gözəl virtuoz balaban ifaçısı olub və Mahmud ağa hətta hara xaricə də onu səfərə çağır gedəndə özü ilə Muradı da aparırmış.
Bu balaban bizim milli alatımızdır, milli sərvətimizdir. Bunu da indi bu uşaqların üzü bunlar məşğul olmadılar. İnşallah nə bilmək olar. Bəlkə nəvələrimdən oldu bu sənətə öyrənə. Balaban belə bir alatdır. İnan indi hardasa əhval-i ruhiyan yoxdur. Yəni özünü sakit eləmək üçün balaban beyni elə sakit eləyir. Nə qədər yorğun olursan o götürüb onu ifa edirsən. İnan ki elə bir ki ruhan təmizlənirsən. Belə sakit olursan. Bizim hörmətli millət vəkili Qənirə Paşayeva mənə baxıb gördüyünüz bu Təbrizin Sehirli Nağılları adlı kitablar da verdi. Daha doğrusu Təbriz həyatı ilə bağlı iki ciltli kitabdır. Bir də bu kitablarda da onu dediyim ki, eyni zamanda başqa bir miniatür kitabı da mənə mənim dostum, jurnalist dostum Azamal Sultanoğlu hədiyə verib. Bu mənim üçün maraqlı nə idi? Heç zaman görmədiyim, yəni bugün də ilk dəfə Azərbaycan televiziyasında ümumiyyətlə ilk dəfə bu miniatür rəsim nümayiş etdirilir. Bax, gördüyünüz bu rəsimdə Təbrizdə çəkilmiş miniatür rəsimdir. 14-15-ci əsrlərdə işlənilib. Yəni burada mən ilk dəfə idi görürdüm ki, miniatür rəsimlərlə çox işləmişəm, dissertasiya işlərimdə də, kitablarımda da vermişəm. Amma bu rəsmi sözün düzü ilk dəfə rastlaşdım ki, burada böyük bir musiqiçilər heyəti vəsf olunub. Burada balaban ifaçısı verilib, balaban ifaçısı. Yanında saz çalan, sonra bir qədər onlardan aşağıda kamança ifaçısı və unikal alətlərimizdən biri olan musiqar ifaçısı. Yəni, balaban ifaçısı ilə saz ifaçısının yanaşı verilməsi heç də təsadüfi deyil. Bunu sübut edir ki, hətta 15-ci əsrdə də balabancılar aşıqları da müşahidə edirmişlər. Avropada da bir musiqiçi vardı, bu yaxınlarda gəlmişdi. Onunla da tanışdığımız oldu. İndi çox gözəl, məşhur bir professional musiqiçidir. Onunla da biz müəyyən söhbətlərimiz oldu, müəyyən çəkilişlərimiz oldu. Efir kanallarında da iştirak elədik. O doğrudan o mənə çox maraqlı söhbətlər elədi. Deyir, mənə bir şey deyir ki, mən çox qulaq asıram, çox bu balamanı, yəni başqa ölkələrin musiqilərini qulaq asıram, başqa alətlər. Yəni, ancaq sən ifadəndir bilirsən, öz ruhu, kədərvi, qəmvi, yəni bu alətdə təmsil edirsən. Bizim bugün Şirzad Fətəliyev, Hakim Abdullayev, Eyşad Şxəliyev, Coşqun Sadıqov və başqaları dünya miqyasında bizim alətimizi təbliğ edirlər, müxtəlif müsabiqələrdə uğurla çıxış edirlər. Balaban alətini bizim Türkiyədə yaşayan soydaşımız Əlxan Səmədov da yetərincə təbliğ eləyir, Azərbaycanın xalq artistidir. Ümumiyyətlə, onun təbliği nəticəsində qonşu respublikalarda da görürüz, mən tez-tez rastlaşıram ki, onun ifalarından bəhrələnirlər və Əlxanın ifa etdiyi əsərləri qonşu, deyək ki, Özbəkistanda, Türkmənistanda, Qırğızistanda da musiqiçilər onun əsərlərini ifa edirlər.
Balaban serhatları açtı, birçok ülkede yayıldı, tanındı. Ben inanın ki gurur duyuram. Çünkü o kadar sevindirim ki Azerbaycan'ın milli musiki aleti, Türk dünyasının musiki aleti Balaban artık bütün dünyada istifade edilir, bütün dünyada sevilir. Azerbaycan qədim musiqi alətlərinin dünyada tanınması ən əvvəl elə bizim mənəvi borcumuzdur. Bundan əlavə Azerbaycan dövlətinin mədəniyyət siyasətinin bir hissəsidir demək olar. Və bu sahədə atılan hər bir addım bizim mədəniyyətimizin tanıdılması uğrunda çox böyük əhəmiyyətə malikdir. Bu baxımdan Balaban alətinin xarici ölkələrdə tanıdılması məqsədilə Azərbaycan diasporasına inkişaf fondu tərəfindən Balaban sehirli musiqi aləti adlı belə bir disk buraxılmışdır. Bu təkcə diaspora üçün deyil, ümumiyyətlə xarici vətəndaşlara Azərbaycan musiqisinin tanıdılması, Azərbaycan milli alətlərinin tanıdılması yolunda çox böyük bir addımdır. Qədim dövrlərdən günümüzə dək müxtəlif balaban ifaçıları Azərbaycan musiqi mədəniyyətinin inkişafında böyük xidmətlər göstərmişlər. Təəssüf ki, eramızdan əvvəlki ifaçıların adı bizə gəlib çatmasa da, 16-cı əsrdə yaşamış Azərbaycan türkü tarixçi, şair İskəndər Münşi əsərlərində dövrünün bir çox virtuoz ifaçılarının adını çəkir. O, eyni zamanda Əsəd Surnayı, Hüseyn Surnayı və Şah Məhəmməd Surnayı adlı ifaçıların adını çəkir. Bildiyimiz kimi, həmin dövrdə də elə bugün də hər bir zurna ifaçısı, həm də mükəmməl balaban ifaçısı olur. Yəni, onlar həm zurna ifaçısı kimi fəaliyyət göstəriblər, həm də balabanı təbliğ ediblər. Ümumiyyətlə, balaban ifaçılarından yaxın keçmişdə isə deməli, bizim böyük aşığımız Aşıq Valehin nəvəsi və virtuoz tar çalan Qurban Pirimovun atası Baxşəli Gülablı dövrünün ən gözəl balaban ifaçısı olmuşdur. Balaban ifaçısı Ələfsər Rəhimovun ifası ilə bağlıdır. Diskda həm xalq mahnıları, həm bəstəkar mahnıları yer almışdır. Və burada həm də Ələfsər Rəhimovun özünün də bir bəstəsi yer alır. Və bu bəstə şəhidlərin xatirəsinə adlanır. Bilirsiniz, belə bir diskda belə bir musiqi parçasının daxil edilməsi bu artıq Azərbaycan həqiqətlərinin dünyaya çatdırılması yolunda da bir addımdır. Balaban alətini son dövrlər Azərbaycan Milli Konservatoriyası tədris olunmağında Balaban müəllimi, mənim kiçik qardaşım İlham müəllim tədris edir. Böyük bir ordu yaranıb. Baxın, əvvəllər not ifaçılarımız çox az idi. Çünki Asif Zeynallı adına musiqi texnikumunu bitirirdilər. Ondan o yana, yəni təhsil almağa onların yeri yox idi. Ali təhsil ala bilmirdilər. Nə yaxşı ki, müstəqillikdən sonra Azərbaycan Milli Konservatoriyası açıldı və burada yetərincə hər il gözəl-gözəl sənətkarlarımız yetişir və onlar da
Balabanı təbliğ eləyirlər. Arzum budur ki, babalarımızın bizə əmanət qoyduğu bir sıra çalğı alətlərini, o cümlədən balabanımızı gənc ifaçılar da yaşatsınlar, yaratsınlar, beynəlxalq aləmdə təbliğində fəal olsunlar.